Hər vaxtınız xeyr olsun. Xəbər sizin 15 may tarixinə olan buraxılışı görüşünüzə gəldi. Ekranlara yaxın əyləşin, danışıb göstərəcəyimiz məqamlar var. Vətəndaş jurnalistikası sizə təqdim olunacaq. Telemekanda yeganə olaraq Space televiziyasında xəbərsiz başladı. Gəlin, xəbərsizin araşdırdığı bir mövzunu təqdim edək. Çox güman ki, nəticəni sizə sabah təqdim edəcəyik. Bizə vətəndaşlarımızdan biri, Qardaşyar Fərzəliyev müraciət edib. Bəs onun pensiyası ilə bağlı problem var. Adətən biz pensiya məsələlərini aidiyyəti qurumlara yönləndiririk. Mən bunu açıq deyim, amma burada bir qəribə bir olay var. Nə üçün bu adamın pensiya problemi var? Gəlin, elə onun dilindən işləyik. Qeyd edim ki, Qardaşyar bəy dənizdə matros işləyir, işdə barmaqlarından xəsarət alıb. Onun şikayəti hələ də pensiyaya çıxa bilməməsidir. Səbəb isə onun təcrübə müddətinin düzgün yazılmamasıdır. Və təbii ki, Qardaşyar Fərzəliyevin məsələsini biz yönləndirəcəyik aidiyyəti qurumlara, amma bir daha deyim, onun açıqlamalarını da bir yerdə eşidək. Dənizdə çalışıram, ən aşağı vəzifədə, yəni ağır vredini Təhlükəli işin içindəyəm. Vəzifəmiz budur, matros. Yükün hamısı bizə düşür. Ona görə mən 57-dən pensiyaya getməli idim. Yəni, yığıb vermişəm ora, 25 ilimdə var. Bazada da bir vaxtı bazam yığılmamışdı, o, sosial bazam. İndi onu yığmışam, onu ala bilərəm. Amma indi deyir ki, sənin təmiz izah eləyə bilər ki, çatmır da günlərin. Amma mənim peşə məktəbim də var. Sonra bir kontor deyək də, yəni iş yerimdə var. O iş yerini söküblər, yerində bina tikiblər. İndi o binanı mən tapamıram. Yəni məktəbin yerin, sonra bir kontor var onun yerin. Peşə məktəbi, yəni elektron cihazları üzərə idi. O 78-ci ildə olub. Yəni onu gətirib versiydim, mənim pensiyaya 100% gedir. Təhsil nazirinə, təhsil agentliyinə vermişəm onu. O da bir ay mənə sorğu aparıb, məktub gəlib ki, siz biz onu tapamamışıq o yeri. Məhkəməyə müraciət edirəm. İndi yenə matros vəzifəsindəyəm. 36 ildir faxt, amma başqa yerlərdə stajım var. Çətin iş olduğuna görə, ağır iş olduğuna görə 57-dən biz pensiyaya getməliyik. İndi 60-ın içindəyəm. Ən azından 25 ilin 2006-ya kimi olmalıdır. O da var. İdarədə yoxlatdırdım onu öz kontorumuza. O dedi 25 il bir gününüz var təmiz. Ruslan Qurbanov da Space-ə yaxınlaşıb problemi ilə bağlı. Deməli, Ruslan bizə Masallı rayonu Xırmandalı kəndindən üst tutub Space televiziyasına şikayətini isə bildirək onun problemi nədir təbii ki. Ruslan bəy 20 ailənin adından bura gəlib. Qonşularından da təbii ki narahatlığı 31 illik yolları qonşusu tərəfindən özəlləşdirilib deyir. Ruslan bəy deyir ki, alternativ yolumuz da yoxdur, biz istifadə edək. Gəlin onun da problemini eşitək. Bir daha deyirəm, Masallı rayonu Xırmandalı kəndindən Space-ə gəlib. 15-20 ailənin adından gəlmişəm. Mənim şikayətim, yəni bizim şikayətimiz onunla bağlıdır ki, bizim istifadəmizdə 31 ildir istifadəmizdə olan yol hər hansı bir sənədlə, yəni orada 31 ildir istifadə olunan yolun bələdiyyə yol kimi göstərməyərək, qarşı tərəfə sənəd təqdimi, oranı boş sahə kimi göstərərək sənəd verir. Məhkəmə də həmin sənədi tanıyaraq, yəni onun mülkiyyətinə verir. Həmin qarşı tərəfin mülkiyyətinə verir. Bəli, qonşu, yəni Qurbanov Nəriman Kərəmoğlu. 10 ildir iddia eləyirdi ki, şəxsi prinsip əsasında ki, o yolu mən bağlayacam. Səbəbi də o idi ki, indi yəni yolun arxa hissələrində yaşayan adamların texnikası var idi. Onun oğlu əvvəl onlarda gündəlik sürücü idi. Sonra indi onlar razılaşmadı, narazılıqları oldu. Onun hesabına o dedi, mən yolu bağlayacağım bu yolu, bütün texnikalarınızı buradan qoymayacağım. Başqa bir alternativ yolu yoxdur. Hal-hazırda da bir ay 10-15 günə yaxındır ki, 20-yə yaxın ailə blokada vəziyyətindədir. Heç bir aidiyyəti orqanda köməklik eləmir. 07653-4869 qaynar xəttimizdir. Müraciətlərinizi ünvanlaya bilərsiniz. Yollanırıq Səbirabad rayonu Şəhriyar qəsəbəsinə. Məcburi köçkünlərin səhv eləmirəmsə yaşadığı qəsəbədir. Telefon xəttimiz yoxdur deyir Amil bəy. Hər məsələmiz həllini tapıb şükürlər olsun. Bir tək telefon xəttindən başqa. Salam Amil müəllim. Bura bizim yaşadığımız Sabirabad rayonundakı Şəhriyar Köçün qəsəbəsidir. Göründüyü kimi qəsəbəmizdə hər cür şərait var. Asfalt döşəmə, qaz, su, elektrik təchizatı, məktəb binası, uşaq bağçası, xəstəxana. Demək olar ki, bu qəsəbə şəhər tipi qəsəbələr sırasındadır.
insan yaşamını təmin edən bütün strukturaya malikdir bu qəsəbə. Amma Amil müəllim, bu qəsəbə tikiləndə stasionlar telefon xətti nəzərdə tutulmamışdır. Bu səbəbdən internet provayderlər qoşula bilmirik. Bəlkə köməkçik edərsiniz, Amil müəllim. Öncədən sizə çox-çox təşəkkürlər. Saatlıya yollanaq, Saatlı rayonu Mustafa Bəyli kəndindən görüntülər gəlib. İsaq Əliyev bizə görüntüləri göndərib. Bildirir ki, bəs qardaşım yolumu bağlayır. Dəfələrlə Saatlı aidiyyəti qurumlarına müraciət edirəm. Lakin səsimə səs verən yoxdur. Doğmalar arasında baş verən problemi xəbərsiz işıqlandırır. Sizi nərahat edən Saatlı rayonu Mustafa Bəyli kəndi sakini Əliyev Saqdır. Əliyev Saq Paşan olur. Bir neçə il müddət deyik. Paşı 2 ildir, 3 ildir. Mənim qardaşım tərəfindən maşın yolu bağlanır. Maşın yolu üstündən tikib hamam tuvalet. Çölə çıxmağa qeyri mümkündür. Mənim maşın yolunun üstündən hamamla tuvalet tikib. Fidur, mən misalsın evimləndə pajarlı maşına gəldi, girə bilməyəcək. Xəstəxana maşına gəldi, ambulans, girə bilməyəcək. Heç bir yoldan mənim maşın yorum tamamilə bağlanır. Heç yerdən mənim imkanım yoxdur onu açmağa. Bərdəyə yollanaq. Bərdə rayonu Xan Ərəb kəndindən bizə görüntülər gəlib, Ülvi Bağırov görüntüləri göndərib. Deyir ki, həmkəndlisi İbadov Qələndər iddiası var. Subartizyan quyusunun inşa olunması üçün pul istəyib və Ülvi Bağırov və 4 nəfər pulu həmin şəxsə söhbət, bir daha deyirəm, İbadov Qələndərə verib, lakin məsələ həllini tapır, deyir, pul da getdi, su da getdi. Həmin Subartizyan quyusunun vurulması üçün həm kətlimiz İbadov Qələndər mənlə bərabər 4 dənə yoldaşı çağırdı, topladı. Dedi, bu Subartizyan quyusunun bizim sahəmizdə inşa edilməsi üçün pul keçmək lazımdır. Bizdən pul istədi, biz də hey topladıq 5000 manat, 22 hektar arasında böldük digər yoldaşlarla. Mənim payıma 528 manat pul düşdü. 2 ildir İbadov Qələndər, Əyib oğlum, mənim pambı sahələrimə su vermir. Keçən də pambı, 2 hektar pambı sahəm vardı. Görürsünüz mənim sahəm hansı vəziyyətdədir. Kürdəmirə yollanaq, Kürdəmir rayonu Pirilli kəndindən görüntülər gəlib bizə. Və problem isə transformatorun hər tərəfdən açıq olmasıdır. Təhlükə göz qabağındadır, deyir Amil bəy. Kənd cəmatı bu yolla malqara aparır. Üstə gəl, hələ mallar da tələf olub bəzən. Xahiş edir ki, Kürdəmir rayonu Pirilli kəndinin aidiyyəti qurumları, o cümlədən rayon icra hakimiyyətindən bu məsələni həll etsinlər. Təhlükə ilə üz-üzə qalmışıq. Heç olmasa bir çəpər çəksinlər ki, bu problem də həllini tapsın. Amir müəllim, salam edirik. Xahiş edirəm, bura baxasınız. Bu Kürdəmirin Pirli kəndi, nənə? Bax, çəkiş aparır, bax. Görün, bizim bu mal qara haradan gəlib gedir. Baxın, transformatorun 4-1 tərəfi açıq kəndin içi. Və xahiş edirəm, buradan 10 minliyə baxasınız, bax, bu 10 minlikdən gələndir. Bu, sabah görsün, düşər yerə. Buradan camaqdan gəlib gedən yerədir. Bax ki, ən baş mələşəli küsələrdən biridir. Fikir verirsiniz, baba, 10 minliyə baxa. Xahiş edirəm, bu 10 minli gedib gəlir yerdə. Buna düşər, heç nə yoxdur, bunun dayağına baxırsınızmı? Xahiş edirəm, bax da məlumatlandırım. Nə yaxşı, bu telestudiyalar var, insanlar göstərir. Füzuliyə də yollanaq. Füzuli rayonu Kürt Mahmudlu kəndindən. Burada isə vətəndaşlar bir həyəcan təbili çalıblar. Yolumuz, deyir, sürətli yoldur. Yəni, avtomobillər sürətlə hərəkət edir və təhlükə yaradır. Yolun bir tərəfindən o biri tərəfinə keçə bilmirik. Sürət bu yolda azadılsın. Tez-tez qəzalar olur. Baxmayaraq gecə saatlarında, amma yetər artıq, deyir bu kəndin sakinləri. Salam, Amir Xəlil müəllim. Sizin narahatını Füzuli rayonu yuxarı Kürtmanlı kənd sakinlərinin adından narahat edirik. Bu Əhməd Bəyli Füzuli Şuşa Zəfər yolu bizim kəndin içərisindən keçir Kürtmanlıdan. Kəndin uzunluğu harca 4000 metrdir. Burada heç bir surəti göstərən nişan və heç bir radar yoxdur. Vətəndaşlar burada o qədər həddindən artıq bəhs sürürlər ki, hətta asfaltın bu yüzdən o yüzdən keçmək qeyri-mümkündür. Dəfələrlə hadisələr olub burada. Xahiş edirəm, bizə köməkli yardım
eləyəsiniz? Yəni, lazımı təşkilatlar qarşısında məsələni qaldırasınız. Bizim kəndisi olsa radar qoyulsun. Çox həddin artıq sonra sağı solda yaşayış məntəqəsidir. Ona görə bizim cəmaat çox narahatdır. İndi isə Xaçmaza yollanaq, İstisu qəsəbəsində. Burada da qəribə bir olay baş verib, bir növ ayrı seçkilik yaradılıb. Deyir, Gülüfə Qayıbxanova görüntüləri göndərib. Deyir, bizim qəsəbədə qaz problemi var. Qəsəbənin yarısı çoxdan qazlaşdırılıb, amma yarısı qalıb. Az yaşlılarımız var, körpələrimiz var, təbii ki, qocalarımız var. Belə də ayrı seçkilik olmaz. Xahiş edirlər ki, bu qəsəbənin, yəni İstisu qəsəbəsinin tam qazlaşdırılması həyata keçirilsin və bəzi məqamlar da var ki, ona gələn həftə aydınlıq gətirərik. Həqiqətən də ya bu qaz mavi yanacaq bütün qəsəbədə olmasın, ya da yarısında varsa, niyə də yarısında olmasın? Hə, Amil Xəlil, salam əleyküm. Bizim şikayətimiz qaza görədir. Deməli, bura İstisu qəsəbəsi, bizdə qaz yoxdur. Adnan gedir, güya qazlaşdırılıb, ancaq qaz yoxdur. O tərəflərdə qaz var, bəzi evlərdə də qaz var, amma bizdə yoxdur. Gəncəyə də yollanaq Cavadxan qəsəbəsindən. Cavadxan qəsəbəsindən bizə görüntüləri Cəlal Məmmədov göndərib, işıqla bağlı problemlərinin olduğunu dilə gətirib. Amil müəllim, bizim problemimiz işıqla, suyla bağlıdır. Həm işıqla, həm suyla. Gördüyünüz kimi qazla buranı təmin edib. Bir dənə buranı da işıqla təmin eləsəydilər, çox razı olardıq. Yəni, işıqımız, suyumuz yoxdur. Burada çox əziyyət çəkirikdir. Yəni, gördüyünüz dərədən o yüzə işıqlar var. Yəni, buradan belə işıqlar yoxdur. Bu tərəfin işıqları yoxdur. Mənim gözdən əlil yoldaşım var. Çox zülüm çəkirəmdir. Həzrət Abbas haqqı, nə olar ma, köməkliyi eləyin. Yəni, bizə köməkliyi eləyin. Sizdən artıq dərəcədə xahiş eləmdir ki, bizim bu çəkilişimizi efirinizdə işıqlandırasınızdır. Lənkəran rayonu Şovuy kəndinə də yollanaq. Körpü ilə bağlı problem var. Təhlükəli körpüdən söz açır deməli tamaşaçımız Rasim Babayev. İnanırlar ki, bunların bu məsələsi, bu insanların bu məsələsi həllini tapar. Qorxu içində deyir, keçirik bu körpünü. Bax, gördüyünüz kimi körpü bu vəziyyətdədir ki, vətəndaşlar çox əzab çəkirlər. Demək, bu körpü 10 metrə hündürlükdə biz bir ananın pensiya kartını kreditə qoymuşuq, bu körpünü həll eləmişik. 9 ildir bu körpü istifadəsindədir, amma taxtalar bütün çürüyüb. Bu hal-hazırda çox təhlükə yaranır. Uşaqlar məktəbə gedə bilmirlər, xahiş edirik ki, bizə köməkli olunsun. Tovuza da yollanaq, Tovuz rayonu Dönüç Qırıqlı kəndindən. Təşəkkürümüz var əslində, tamaşaçımız xəbərsizə və gəl danışa üz tutmuşdu. Mövzu ilə bağlı Günay Zeynalova bizə üz tutmuşdu. Deməli, onun bir problemi vardı, analığının evi əlindən alınıb, satmaq istəyirdilər. Və bu məsələni xəbərsiz və gəl danışda işıqlandırdıq, ona vəkil ayırdıq və o da elə bugün təşəkkürünü göndərib, elə bugün də təqdim edək. Sağ olun, Amir müəllim, necəsiniz? Bağışlayın, sizin narahat elədik. Biz Tovuz rayonunun Dönük Qırıqlı kəndindən Zeynalova Günayıydı, sizin narahat eləyən Zeynalov Elçinin yoldaşı. Yəni, belə ki, sizin yanınıza gəlmişdik ki, analıq qaynatam öləndən sonra analıq evi əlimizdən alıb satmaq istəyirdi. Çox sağ olun ki, kömək elədiniz, bizi yaxşı qarşıladınız, kömək elədiniz və özünüzün sayəsində, işçilərinizin sayəsində, orada vəkillərin sayəsində və Tovuz rayonunda Rəşad müəllim, vəkil Rəşad müəllimin sayəsində biz bu sənədləri aldıq. Sizə də onu göstərmək istəyirdik ki, Allah köməyiniz olsun. Biz bu sənədləri aldıq, üzə yoldaşımın adına sənədlərim alındı və tam rahatam ki, üzə evim, eşiyim, hamısı özümündür. Allahın köməkliyi ilə gələrsiniz Tovuza, qonağımız olarsınız və o studiyada oturanlar da siz də gələrsiniz, qonağımız olarsınız, evimizə eşiyimizi görərsiniz. Evimizə eşiyimizi rahat dikdirərik, gələrsiniz, qonağımız olarsınız. Bu arada sizlər də müraciətlərinizi ünvanlaya bilərsiniz. Söz gəlmişkən elə deyim, sabah saat 11-də Space-ə yaxınlaşa bilərsiniz. Müəmmalı ölüm hadisələrini, gizli qalan məqamları, sizi narahat edən problemləri, ən əsası da pulsuz, ən əsası pulsuz vəkillərlə təmin olunacaqsınız. Artıq biz belə deyək, bölgələrdə də belə vəkillərimiz var.
Bu barədə mən sabah məlumat verəcəm ki, bir də gəlin Bakıya. Verilişdə təbii ki, iştirak önəmlidir. İştirakdan sonra hər dəqiqə başqaları kimi gətirib otuz durmayacaq orada. Yəni gözünüz aydın olsun bir növdə. Ona görə də sabah 11-də space-ə yaxınlaşın. Həftə ərzində istədiyiniz vaxt yaxınlaşın. 12:00-dan 15-ə kimi isə xəbərsizi və gəl danışı, üzr istəyirəm, gəl danışı mütləq izləyin. Xaçmaza da yollanaq. Xaçmazın Padar kəndindən çox maraqlı görüntülər gəlir. Problemləri məsciddə namaz qılmaq üçün olan otaqların bağlı olması, o cümlədən imam da yoxdur hətta. Sakin istəyir ki, bu iki problem həllini tapsın. Çox önəmlidir təbii ki. Gəlin Xaçmaza yollanaq, Padar kəndinə. Salam mələk Amil müəllim. Bizim kənddə problemimiz budur. Bu məscidi bura verib ki, bu Padar kəndinin qəbristanlığıdır bura. Bu məscid kimi verib bizə burada namaz qılmağa. Burada da nə şərait var namaz qılmağa, nə bir şey var. Bu balaca bir yerdir. Bu da ki, namaz qılan yerdir. Babarı. Balaca bir yerdir, namaz qılan yer. Müraciət eləmiş 35-40 nəfər adımla. Qapıları da bağlıdır hamısın, baxın. Namaz qılmaq üçün deyir, gəlin namazınızı qılın. Qapısı da bağlıdır, baxın. Cəmat namazı gəlmək istəyir, yer yoxdur namaz qılmağa. Burada bağlıdır, bax. Qapı açılmır. Bu bizim bura. Namaz qılan yerdir. Üzərliklə əzət bastırıb bura. Seyidir. Burada baxın. Bura bayırdan qapını kilitləyib. Tovuz rayonu Ağbaşlar kəndinə də yollanaq. Vətəndaş Cavid Quliyev bizə görüntüləri göndərib. Vətəndaş jurnalistikasından istifadə edərək. Deyir ki, naqillər və dirəkləri pis vəziyyətdədir. Hətta əllə tutmaq olur, deyir bu naqilləri. Bir külək əsəndə naqillər yerlə bir olur. İşıqsız qalırlar təbii ki. Tovuzun Ağbaşlar kəndinə yollanaq. Tovuz rayonu Ağbaşlar kəndi. Transformatorun vəziyyətini görürsünüz. Ayrıca ümumiyyətcə işləmir. Gördüyünüz kimi dayaqların, naqillərin vəziyyətini yəqin ki, görürsünüz. Baxın, burada əl çatası vəziyyətdədir. Kəndin yoldu naqillərdir. Köhnə dayaqlarda 61-ci ildə qoyulmuş naqillərdir, dayaqlardır hamısı. Sıradan çıxmış vəziyyətdədir hamısı. Bax belə. Xəbərsiz bugünlük öz işini yekunlaşdırdı. Sabah 12:00-da gəl danış sosial kriminal layihədə görüşəcəyik. Şousuz, belə deyək, ödənişsiz siz bizdə iştirak edirsiniz. Bunu bilirsiniz daimi tamaşaçılarımız, hər şey olduğu kimi. Ona görə də saat 12:00-da canlı yayımda gözləyəcəyik. Problemi olanlar isə Elmlər Akademiyası metro stansiyasının yaxınlığında yerləşir Space Televiziyası. Saat 11:00-dan itibarən yaxınlaşa bilərlər. Salamat qalın, sabah edək.